indiki vəziyyətdə hesab edirəm ki, əgər biz düzgün siyasətimizi ətraf qonşulara, real güclərə qarşı düzgün müəyyənləşdirməsək, biz bundan daha çox əziyyət çəkə bilərik. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamil Əmin sizinləyəm. Bugünkü qonağım isə deputat Nəsib Məhəməliyevdir. Nəsib müəllim, xoş gördük sizi. Xoş gördük. Nəsib müəllim, bilirsiniz ki, noyabrın 26-sında Rusiyanın Soçi şəhərində Rusiya, Azərbaycan, Ermənistan dövlət başçılarının görüşü keçirildi. Bu görüş ölkə ictimaiyyəti tərəfindən bir mənalı qarşılanmadı. Azərbaycan hökumət rəsmiləri bu görüşün Azərbaycan üçün əhəmiyyətli olduğunu qeyd etsələr də müstəqil düşüncəli insanlar bu görüşdən nəticə alınmadığını qeyd edirlər. Belə ki, insanların nəzərincə hələ də Qarabağda sülh məramlı separatçı qüvvələrin qalması, eyni zamanda Rusiyanın Qarabağda 10 görkəmli xadiminə büst qoyması, Rus əskərinə abidə qoyması, kilsə inşa etməsi, ümumiyyətlə, sülh məramlarının da ermənilərə dəstək verməsinə görə bu görüşün çox da ciddi əhəmiyyətini qeyd etməyənlər var. İnsanların bu narahatçılığı var ki, hətta bəziləri qeyd edirlər ki, Rusiya sanki Azərbaycanı işğal edib. Qarabağda bir artıq məskunlaşma siyasəti aparır, hansı ki Gürcüstanda, Abxaziyada və Cənubi Osetiyada olduğu kimi. Siz bu fikirləri, bu narahatçılığı bölüşürsünüz, yoxsa necə? Ümumiyyətlə, cəmiyyətdə müxtəlif fikirlərin müxtəlif hadisələrə görə səsləndirilməsi normal bir prosesdir. Cəmiyyət elə ona görədir ki, fikir pluralizmi, fikir müxtəlifliyi olsun. Əks halda cəmiyyət normal ola bilməzdir. Bu baxımdan hesab edirəm ki, istənilən fikirlərə münasibətin normaldır. Ancaq reallıq ondan ibarətdir ki, 26 noyabrda Soçi şəhərində keçirilmiş Rusiya və Azərbaycan prezidentlərinin, eyni zamanda Ermənistanın baş naziri Nikol Paşinyanın iştirakı ilə keçirilən görüş Azərbaycanın və şəxsən Prezident İlham Əliyevin diplomatik qələbəsi kimi qəbul edilməlidir. Mən bunu bir mənalı şəkildə qeyd edirəm və görüşə qədər ki proseslərə bir balaca diqqət yetirsək, görərdik ki, görüşdən əvvəl Ermənistanın baş naziri Zəngəzur bölgəsində olarkən öz seçiciləri qarşısında çıxış etdi və heç bir sənədin imzalanmayacağı, ümumiyyətlə heç bir bəndlərlə, nəzərə tutulan məsələlərlə bağlı, razılıq əldə olunacağı ilə bağlı qəti fikirlər səsləndirmişdi ki, biz bunu getməyəcəyik. Ancaq görüş ərəfəsində biz Nikol Paşinyanın necə bir gərgin vəziyyətdə əsəbi, özünü itirmiş bir psixopatik vəziyyətdə olduğunu gördük və nəticə itibarilə üç tərəfli bir bəyannamə imzalandı. Və bəyannamənin bəndləri də əsasən Azərbaycan dövlətinin maraqlarının tam üst-üstə düşür. 10 noyabr və 11 yanvar üç tərəfli razılaşmaların bütün bəndlərinin icrası təmin olunması, sənədlərin delimitasiya və demarkasiyasının proseslərinin başlanılması üçün işlək mexanizminin yaradılması, bütün bunlar Azərbaycan dövlətinin maraqlarıyla uzlaşır. Yəni bu baxımdan mən hesab edirəm ki, bu Azərbaycanın birbaşa diplomatik qələbəsidir və nəzərə alsaq ki, həmin yöndə yanaşlar Ermənistanın daxilində daha çox narazılıqlar var və ermənilər bunu özlərinin birbaşa məğlubiyyəti kimi qəbul edirlər. Amma qaldı ki, Rusiya sülh məramlarını, mən hər zaman demişəm ki, bunu zamana bağlamaq lazımdır, zamanla əlaqəli məsələdir. Biz təbii ki, arzu edərik ki, ölkəmizin ərazisində heç bir ölkənin, xarici ölkənin hərbi kontingenti olmasın. Biz arzu edərik ki, Dağlıq Qarabağ, keçmiş Dağlıq Qarabağ ərazisində indiki
Qarabağ bölgəmizdə istənilən digər separatçılar olmasın. Arzu edirik ki, qonşularımızla normal dostluq münasibətləri yaransın. Ancaq bu arzudur. Ancaq reallıq da odur ki, Azərbaycan xalqının elə bəddəx tərəfindən birisi odur ki, Ermənistan kimi bir, erməni kimi bir mənfur xalqla qonşuluqda yaşamağa məcburuq, məhkumuq. Bu baxımdan nəzər almaq lazımdır ki, Cənubi Qafqaz bölgəsində kifayət qədər geosiyasi maraqları olan, tək Rusiyanı nəzərdə tutmayan, eyni zamanda Avropada, Qərb dünyasında da kifayət qədər ölkələr var ki, öz siyasi maraqlarını Cənubi Qafqaz bölgəsində həyata keçirsinlər. Söhbət təkcə Azərbaycanla bağlı deyil, eyni zamanda qardaş Türkiyə ilə bağlı məsələlər də burada öz əksini tapır. Türkiyə əleyhinə olan, Türkiyəfob kifayət qədər qüvvələr var, İslamofob qüvvələr var ki, Qarabağ münaqişəsindən, erməni məsələsindən Türkiyə əleyhinə də istifadə etsinlər. Yəni, öz geosiyasi planlarını həyata keçirmək üçün bir təzyiq vasitəsi kimi istifadə etsinlər və eyni zamanda gərginliyin saxlanılmasına maraqlı insanlar var. Ona görə qüvvələr var. Ona görə hesab edirəm ki, bu indiki vəziyyətdə ən doğru siyasəti Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev aparır. Həm şimala münasibətdə, eyni zamanda cənuba münasibətdə, digər ölkələrə qarşı münasibətdə və biz bunu praktiki həyatı keçirilməsini biz şahid oluruq. Dediyiniz kimi, Nəsib müəllim, gərginliyin saxlanmasında maraqlı şəxslər var. Elə bu şəxslərdən biri məhz Rusiya Prezidenti Vladimir Putin olduğu görsənir. Bilirsiniz ki, 16 noyabr təxribatından sonra Putin bölgədə sabitliyi təmin etmək üçün əlavə sülh məramlı kontingentə ehtiyac olduğunu bildirdi. Bu halda ümumiyyətlə biz Qarabağda hazırda olan sülh məramlı qüvvələrin ölkəmizdə olmağını istəmiriksə, biz xalq olaraq, bir dövlət olaraq Rusiya növbəti bir hərbi kontingentin gəlməsinə qarşı iradə qoymalı deyilikmi? Mən hesab edirəm ki, kifayət qədər istər Çar Rusiyası dövründə, istər Sovetlər dövründə, ondan sonra müstəqillik dövründə Rus siyasi establishment ilə bağlı kifayət qədər məlumatlı bir insanam və Rusiyanın daxili ictimai siyasi proseslərini çox yaxından izləyirəm. İstər qanunvericilik orqanı olsun, istər icra orqanları vasitəsindən, bütünlükdə cəmiyyətdə baş verən əhval-ruhiyyəni izləyirəm, yəni mütəmadi olaraq. Və mən hansısa bir dövlətin başçısını tərifləmək iqtidarında deyiləm və ya istəmirəm də. Ancaq bütövlükdə birinci Pyotrdan bu tərəfə gələr, Rusiya dövlət başında olan tüm rəhbərlərin hər birisindən hesab edirəm ki, Putinin Qafqaza münasibəti daha praqmatikdir. Mən əksinə elə deməzdim. Rusiyanın geosiyasi planlarını Qafqazda daha da genişlətmək, böyütmək planları ortadadır. Bir məsələni demək istəyirəm ki, biz tarixən böyük dövlətlərin əhatəsində və böyük dövlətlərin, imperiyaların bir münaqişə predmetinə çevrilmişik. İstər Rusiya imperiyası olsun, istər İran Fars imperiyası olsun, ondan sonra Osmanlı imperiyası olsun və digər Teymur Ləngdən tutmuş. Bu müharibələrin bir epicentrində olmuşuq. Yəni bu zaman-zaman. Ancaq indiki vəziyyətdə hesab edirəm ki, əgər biz düzgün siyasətimizi ətraf qonşulara, real güclərə qarşı düzgün müəyyənləşdirməsək, biz bundan daha çox əziyyət çəkə bilərik. Bir dənə tarix faktı deyəcəyim. 1918-ci ildə Ermənistan nümayəndəyəti Amerika Birləşmiş Ştatlarının prezidenti Woodrow Wilson-la görüşdülər. Və nə qədər paradoksal da olsa, faktiki olaraq bugünkü Ermənistan dövləti Rusiya tərəfindən 1918-ci ildə keçmiş
tarixi Azərbaycan torpaqları olan İrəvan xanlığının ərazisində yaradılıb. Bəli. Və qısa zaman keçəndən sonra öz xeyirxahlarının ziddinə, əleyhinə getdilər Amerika ilə mənim razılıqlara gəldilər. Wilson'la danışıqlar apardılar və onun da nəticəsi olaraq həmin anda, yəni dövlətimizin möhkəmlənmədiyi bir dövrdə Dağlı Qarabağ Muxtar Vilayəti adında bir vilayəti məhz Azərbaycan SSR-nin tərkibində qəbul etdilər. Yəni həmin an, yəni bizim nə hərbi, nə iqtisadi gücümüz yox idi ki, bunun əleyhinə hansısa bir iş aparaq. Və məhz onların erməni siyasətçilərinin səhvi nəticəsində Dağlı Qarabağ Muxtar Vilayəti Azərbaycan SSR-nin tərkibində qaldı. Bir növ cəzalandırdılar. 100 il keçdi. 100 ildən sonra yenə də 2018-ci ildə Paşinyan Qərbin dəstəyi ilə, konkret olaraq Sorosun dəstəyi ilə küçə prosesləri, xalçı prosesləri nəticəsində hakimiyyətə gəldi. Və eyni zamanda baxmayaraq ki, bunları yaradan Rusiyadır dövlət olaraq, onları himayə edən Rusiyadır, onları bir dövlət kimi formalaşdıran Rusiyadır və Rusiyanın daxilində də kifayət qədər erməni milləti üçün münbit şərait yaradılıbdır. Onların orada yaşaması üçün, siyasi fəaliyyətlə məşğul olması üçün, iqtisadi fəaliyyətlə məşğul olması üçün maksimum münbit şərait yaradılıb. Bütün bunlara baxmayaraq, ermənilər yenə də başladılar Rusiyanın əleyhinə açıq təbliğat aparmağa, siyasət aparmağa. Heç kim üçün gizli deyil, Ermənistanın sərhədlərini istər Rus, Türkiyə ilə olsun, istər İran ilə olsun, Rusiya sərhədçiləri qoruyur. Və Ermənistanın daxilində bütün iqtisadi subyektlərin tam əksəriyyəti Rusiyanın himayəsindədir, idarə etməsindədir. Və Rusiyada Ermənistana kifayət qədər enerji daşıyıcıları ilə bağlı və digər iqtisadi proseslərdə güzəşli şərtlərlə təminatçısıdır. Yəni, bütün bunlar Rusiya tərəfindən Ermənistana edilən yardımlardır. Ermənilər bütün bunlara rəğmən Rusiyaya qarşı açıq təbliğata başladılar və qərb yönümlü siyasət apardılar. Və bunun nəticəsi olaraq təbii ki, 2020-ci ildə Qərbdən, erməni diasporasından, Qərbin lobbist təşkilatlarından ruh olaraq həm Paşinyan, həm onun keçmiş müdafiə naziri Azərbaycan əleyhinə yeni müharibəyə başlamaq istəyirlər. Nəticə bəllidir. Azərbaycan ordusu tək başına qısa 44 gün ərzində Ermənistanın ordusunu darmadağın elədi. Rusiya bütün bunlara baxmayaraq müharibə ərəfəsində də lazımi köməklik göstərdi. Ancaq bunu da qəbul etmək lazımdır ki, bir növ məyən proseslərdə neytrallığını qorudu, saxladı. Və əgər o neytrallığı qoruyub saxlamasaydı, bəlkə də mən bunu ilk dəfə deyirəm, proseslər başqa yöndə inkişaf edə bilərdi. Bunu da etiraf etmək lazımdır. Mən Rusiyanın Qafqazda olan siyasətini ilahiləşdirmək və yaxud da ki, onu müqəddəsləşdirməkdən tam uzaqam. Yenə də Rusiya dövləti əsasən Cənubi Qafqazda əsas strateji müttəfiq olaraq Ermənistanı görür və burada müəyyən coğrafi geosiyasi faktorlar da var. Eyni zamanda Mən dini faktorlar da var və eyni zamanda Rusiyanın tərkibində, daxilində artıq 21-ci əsrin reallıqlarından tam uzlaşmayan imperiya pərəst qüvvələr də var. Yəni, öz imkanlarını həddindən artıq şişirdərək imperiyanı bərpa etmək istəyən qüvvələr də var. Ancaq hesab edirəm ki, indiki Rusiya rəhbərliyi kifayət qədər pragmatik siyasət həyata keçirir. Bunun da nəticəsini biz hər gün şahid oluruq. Bizim üçün təxminən bir 10 il bundan əvvəl Türk dövlətlərinin əməkdaşlıq şurası yaradılması,
Zengezur dəhlizinin açılması, ondan sonra artık Türk dilli ülkelerin, Türk devletlerinin belə iqtisadi, siyasi, mədəni inteqrasiyasının bu seviyeye gelip çatacağını biz açıq gözləmirik. Ama Rusya Türk dilli devletlerin təşkilatının formalaşmasında maraqlıdır mı? Sizce bu, çünkü mümkün değil Türkiye'nin regionda inkişaf etmesini, Cənubi Qafqaz'a daxil olmasını, eyni zamanda Rusya bunu həzm edə. Bilirsiniz, Rusya büyük devletdir. Ve Rusya'nın neden maraqlı olup olmaması o başka meseledir. Her bir devletin özünün devletçilik maraqları var. Bu normaldır. Eyni zamanda Azerbaycan'ın öz dövlət maraqları var. Ve Azerbaycan öz dövlət maraqlarını ister iqtisadi sahədə, ister siyasi sahədə kifayet kadar effektiv şekilde hayata geçirir. Eğer belə olmasaydı, ben faktları deyim. 90-cı illerden Ulu Öndar Heydər Əliyevin dövründən başlanan transmilli layihələrin icrası. Bakı-Tbilisi-Ceyhan neft kəmərinin çəkilməsi, Bakı-Tbilisi-Ərzurum-Qaz kəməri, Bakı-Susa, ondan sonra TANAP, ondan sonra TAP layihələrinin icrası, Cənub-Qaz dəhlizinin icrası, yəni bunun tərkib hissəsi olaraq. Bütün bunlar Şərq-Qərb İpək yolunun bərpası, bütün bunlar belə götürəndə Rusiyanın bir növ əleyhinə olan iqtisadi layihələrdir. Amma Azərbaycan müstəqil dövlət olaraq, Azərbaycan öz müstəqil siyasətini öz maraqlarına uyğun şəkildə həyata keçirir. Yəni bu baxımdan bizim də dövlət marağımız var və biz maraqları qoruyuruq. Rusiyanın da dövlət maraqları var, o da bunu qoruyur. Bu normaldır. Ancaq bu müxtəlif mülahizələrlə Türk dövlətlərinin yaranmasında Rusiya onun əleyhinədir və yaxud da ki, lehinədir. Bu məsələlər bizi narahat eləməli deyil. Əksinə, mən Rusiya Prezidentinin sözcüsü Dmitri Peskov'un çox olduqca müsbət bir fikirlərini eşitdim ki, bu normaldır, yəni hörmətlə yanaşırlar. Və gələcəkdə hesab edirəm ki, hətta Rusiya özü belə bu təşkilata üzv ola bilər. Hər zaman elə hesab etmişəm ki, Avrasiyanın problemlərini əsasən Rusiya və Türkiyə birlikdə həll etməlidir. Əgər kənar müdaxilələr olmasa, Rusiya və Türkiyə Avrasiyanın bütün iqtisadi, siyasi, mədəni, sosial bütün problemlərini həll etmək iqtidarındadır. Ən gözəl əməkdaşlıq da bu iki dövlətin üzərində qurula bilər. Nəsiməm, deyirik müstəqil dövlətik. Ancaq bilirsiniz ki, Soçi görüşündə Rusiya prezidenti, Azərbaycan prezidenti İlham Əliyevə ölkəmizdə 34% məktəblinin Rus dilində təhsil aldığına görə təşəkkürünü ifadə etdi. Maraqlıdır, bizim ölkəmizdə Rus dilində 34% məktəblinin təhsil alması bizə bir fayda verə bilərim. Gələcəyimiz üçün bir, necə deyim, nəyəsə faydası olacaq mı? Axı bizim 34% məktəblinin üstə birinin o deməkdir ki, beyni artıq təfəkkürü tamamilə Rus təfəkküründən düşünəcək. Hətta bəzi siyasilər düşünürlər ki, Rusiyanın bu siyasəti potensial 5-ci kolon yetişdirməkdir. Yəni artıq bu hazırda ölkə daxilində olan 5-ci kolon dünyasını dəyişəndə gələcək üçün bu potensial 5-ci kolon hazırlamaqdır. Bu dərin düşmənçilik siyasətidir. Bu halda biz niyə məsələ bu rus dilinin geniş yayılmasına şərait yaradırıq? Xatırlayırsınızsa bu görüşdən öncə noyabrın 25-də Rusiya prezidentinin xüsusi nümayəndəsi Mikhail Shvidkoy Bakıda səfərdə olanda Azərbaycan prezident administrasiyasının rəhbəri Samir Nuriyev 340-dan çox məktəbin, Rus dilli məktəbin olduğunu nəzərinə çatdırır. Biz niyə Rus hökumətinin rəhbərliyinə hesabat verməliyik axı? Gəl tarixi nöqtəyi nəzərindən yanaşaq. Bizim cumhuriyyət qurucularının tam əksəriyyətinin təhsili Rus təhsilidir. Düzdür. Bəli, Rus təhsili olanlar var, amma onlar həqiqətən millileşmiş insanlardır. Rus təhsili ilə, Rus tarixi ilə, Rus ədəbiyyatı ilə, Rus mədəniyyəti ilə çox bəhrələnmiş bir millət olaraq. Bu keçmişdə qaldı.
Şahsen ben hansısa dilin Azerbaycan dili istisna olmakla Azerbaycan coğrafi arasında mütləq hegemonluğunu kabul etmiyorum. O cümleden de Rusya. 300 məktəbin bu indi yaradılmıyor bu məktəblər. Bu Sovetlər dövründən yaradılmış məktəb. Və hökumət Rus dilinin təbliği ilə bağlı, Rus dilinin dominantlığı ilə bağlı xüsusi heç bir tədbir həyata keçirmir. Bu insanların əgər vətəndaşların, valideynlərin indiki halda şəxsi arzusu ilə, dünya baxışları ilə, ümumi dünyada və regionda gedən ictimai siyasi proseslərə uyğun şəkildə öz övladlarının gələcəyini görmək istəyirlərsə, Rusya məktəblərini, Rus dilli məktəblərə qoymaq istəyirlərsə, bunun qarşısını görə alınmalıdır, süni şəkildə. Əslində burada hökumətin sırf o təbliğ etdiyi aydın görsənir. Prezident aparatının rəhbəri bir başqa hökumətin xüsusi nümayəndəsinə hesabat verirsə və yaxud başqa Rusiyanın hökumətinin rəhbəri 34% məktəbliyə görə təşəkkürünü ifadə edirsə, bu demək ki, artıq ölkə rəhbərliyi Rus dilinin təbliğatında maraqlıdır. Birincisi, prezident administrasiyasının rəhbəri heç kimə hesabat vermir. Nə Şultkoya, nə digərlərinə. O hesabat deyil, onu hesabat kimi qəbul etmək də doğrudur. Prezident administrasiyasının rəhbəri Rusya nümayəndə heyətini qəbul edərkən sadəcə münasibətlərimizdə olan müsbət məqamları qabardır. Bu normaldır, bu siyasətdir. Və təbii ki, əgər sənin yerinə kimsə qonaq gəlirsə, sizin aranızda olan müsbət münasibətləri, müsbət dəyərləri sən səsləndirməlisən. Nəinki hansısa bir insidentləri münasibətlərdə olan fikir ayrılıqlarını. Düzdür yoxsa düzdür? Doğrudur, amma biz dilimizin... Yəni, ümumi bunu hesabat kimi qəbul etmək çox primitiv yanaşmadır. Fakt odur ki, təbii şəkildə Azərbaycanda Sovet dövründən bu tərəfə əvvəllər daha çox idi. İndi o məktəblərin, mən indi tam məlumatım olduğu üçün deyirəm, onlar hamısı sırf Rus məktəbləri deyil ki, orada sadəcə qarışıq məktəblərdir. Burada Rus sektoru da var. Mənim oxuduğum məktəbdə də Rus sektoru da vardı, Azərbaycan sektoru da vardı. Bu normaldır, bu normal yanaşmadır. Eyni zamanda bizim gənclər kifayət qədər ingilis dilli təmayüllü məktəblərdə təhsil alırlar. Artıq fransız dilli təmayüllü məktəblərdə təhsil alırlar. Türk təhsil sisteminə uyğun kifayət qədər məktəblər var. Məsələn, Anadolu liseyi nəzərdə tuturam, Türkiyə yönümlü təhsil. Bu normaldır. Valideynlər seçim etmək imkanında olmalıdırlar. Əgər valideyn seçirsə ki, mənim övladım daha çox tasdur edilməlidir. Valideyn niyə seçir? Ölkədə üzüstüyəm iş yerlərinə gedirsən, Rus dili tələb edirlər. Niyə hökumət o tələbi insanların qarşısına iş yerlərinə bir qadağa qoymur ki, Rus dili tələb edirsən, bu Azərbaycandır. Valideyn məcburiyyətdən seçir onu. İş yeri yoxdur, gedirsən, Rus dili, ingilis dili tələb edirlər. Biz Rusiyada yaşamaq haqqı. Ümumiləşdirməyək. İşin spesifikasından asıl olaraq elə ola bilər ki, Rusiyanın əlaqələri həmin şirkətin və yaxud müəssisənin əlaqələri kifayət qədər güclüdür. Burada Rus dili mütləq lazımdır. Rus dilində məktub yazmaq qabiliyyəti olan bir işçiyə ehtiyacı var. Bu normaldır. Elə bir məsələlər var ki, Avropa ölkələrindən, Qərb ölkələrindən, elə məsələlər var ki, Körfəz ölkələrindən, Ərəb ölkələrindən, digər Asiya ölkələrindən. Bu normaldır. Bu cəmiyyətdə də bu liberallıq olmalıdır. Seçim, valideyn seçim imkanı əldə etməlidir. Amma özür istəyirəm, bu dövlət büdcəsinin hesabına yox, özəl məktəbə valideyn seçim yerləsin o zaman geçsin. Dövlətin Rus dilini maliyyələşdirmə sözü doğrudur, ən azından Nəsib müəllim. Geçsin özəl məktəbdə valideyn istəyir, özəl məktəbdə oxusun. Bir fikir bildirim şəxsi təcrübəmdən. Mən institutu qurtarmışam Rusiyada. Sonra Bakı Dövlət Universitetini tutarmışam, hüquq fakültəsində. Mən orada oxuyarkən hüququn istər cinayət hüququ olsun, cinayət prosesi olsun, mülki hüquq, o dövrdə kolxoz hüququ da keçirdik. Ailə hüququ, mənzil hüququ, istər beynəlxalq hüququ olsun. Bütün hüququn sahələri üzrə əksər ədəbiyyat Rus dilindədir, Azərbaycan dilində yox idi.
Azərbaycan dilində maksimum bir-iki broşür tapa bilərdik. Gedirdik universitet kitabxanasına. Bütün ədəbiyyat tam əksəriyyəti rus dilində idi. Mən sizlə razıyam. Ədəbiyyatın rus dilində olmasınla. Rus dilində oxuyub. O da dövlətin üzərinə düşən yük ki, Azərbaycan Universitetində təhsil alan tələbələrin hansı ixtisas üzrə Azərbaycan dilində niyə ədəbiyyatı yoxdur? Burada da mən təhsilin səviyyəsini qabartmam. Ümumi bir dənə misal gətirdim sizin üçün. Hesab edirəm ki, istər Rusiya olsun, İstər Türkiyə olsun, istər qərb ölkələr olsun, harada yaxşı nə varsa ondan bəhrələnməliyik, onu götürməliyik. Bu Rusiyanındır, bu Türkiyənindir, bu qərbindir, bu Singapurundur, bu söhbət olmalı deyil. Yəni biz ümumlu şəkildə ondan istifadə bizim özümüzdə nasıldır? Təbliğat aparmaq istəyirsinizsə, buyurun təbliğat aparın. Təhsilin keyfiyyətinə görə dünyada Singapur birinci yerdədir. Gəlin, Singapur təhsilinin onun yaratdığı müsbət nümunələri Azərbaycanda təbliğ eləyək. Kifayət qədər jurnalist təşkilatları var, kütləvi informasiya vasitələrinin, blogerlər var. İndi informasiya əldə etmək çox asandır. Bəli. Bu Sovet dövründə kim deyil, minlərlə kitabı götürüb bir dənə informasiyanı dəqiqləşdirmək üçün gərək minlərlə kitabı vərəqləyərdi. Bu bizdən asılıdır. Yəni seçim cəmiyyətin özündən asılıdır. Tələbat nəyədirsə, insanlar onu seçir. Mən hələ rast gəlməmişəm ki, hansı bir televiziya kanalları vasitəsilə, kütləvi informasiya vasitələrində, qəzet, mətbuat, internet, kimlərsə rus dilini təbliğ eləsinlər. Eləyənlər var. Var, kifayət qədər sosial şəbəkələr də var. Məsələn, mənim daha çox narahat edən Bakı şəhərində bütün bu reklam siyasətinin düzgün olmamasıdır. Ondan da razıyam. İngilis dilində Bakıda yazılar yazılır. Bəli. Millilik, yəni o brendləri çıxmaq şərti ilə millilik şəhəri küçələrini gəzəndə hiss olunmur. Bəli, o da bizim dilimizə hörmət etməməmizdən irəli gəlir. Mən şəxsən istəmirəm ki, Bakı bu sahədə Dubaya oxşasın. Dubayı təkrarlayaq. Bakı sırf Azərbaycan mədəniyyətini, tarixini, arxitekturasını özündə əks etdirən bir şəhər olmalıdır. Və xaricilər bizi bu formada tanımalıdırlar. Bu sahədə qeyd edim ki, çox böyük irəliləyişə nail olmuş Azərbaycan mətbəxini bütün dünya tanıyır artıq. Turistlər gəlirlər, bir mənalı şəkildə Azərbaycan mətbəxinin ləzzətli olduğunu qeyd edirlər. Onlar daha çox təbii yoxdan inkişaf ediblər, nəinki digər sahələr. Yəni bizim özümüzdə olmalıdır. Nöqsanları özümüzdə axtarmalıyıq, kənarda yox. O 80-ci illərin sonları, 90-cı illərin əvvəllərində bu xaotik şəkildə kimin ağlına nə gəlsə onu eləyirdi. Yəni bu olmalı deyil. Bunu hər şeydə hökumətdən gözləmək lazımdır. Özümüz öz yerində Nəsib müəllim, məktəb yenə dediyim kimi əgər dövlət büdcəsindən rus dilli məktəblərə pul ayrılmasa, o məktəblərin sayı ata bilməz. Mümkün deyil hatta. Mənim kasıbım pulu yoxdur ki, gedir özəl məktəbdə uşaq oxuda. Məcbur qalır ki, işsizlikdir, iş yerin axtarır, rus dili tələb edirlər. Rus dilli məktəbə qoyur, bilir ki, dövlət ödəyəcək də bu pulu. Rus dilində təhsil verənlərin və yaxud da ki, rus dilində təhsil alanlar, təhsil verənlər və təhsil alanlar hansı ölkənin vətəndaşlarıdır? Təbii ki, Azərbaycan vətəndaşlarıdır. Və bunların 99.9% Azərbaycanlılardır. Bəli. Biz nəyə görə öz vətəndaşlarımızı dövlət qayğısından məhrum etməliyik, küçəyə atmalıyıq? Bu insan, bu müəllim ömrünün bir 10-11 ilini təhsil alıb rus dilində, ondan sonra ali məktəbi qurtarıb rus dilində, müdafiə eləyib və yaxud da ki, hansısa bir digər təcrübə toplayıb, biz onu küçəyə nəyə görə atmalıyıq, taliyyənin hökmünə nəyə görə buraxmalıyıq, mən başa düşmürəm bunu. O küçəyə atmaq deyil, Nəsib müəllim. O zaman onda sual olunur ki, dövlət bütün kiçik yaşlı uşaqlara niyə uşaq pulu vermir?
Onda biz o dövlətin onda uşaqlara himayə etməməsi, nətər demək, o dövlət baba rolunu oynamaması ortaya çıxır o zaman. O ancaq dil baxımından mən deyirəm ki, dövlət büdcəsindən ona pul ayırmamalı ki, rus dilinin təşviqi, təbliğatı genişlənməsin. Əgər elədirsə də biz onda o zaman fərq qoymayaq ki, bütün uşaqlara aylıq müavinət verilsin. Niyə verilmir? Məsələ ilə deputatlar parlamentdə bunu qaldırmalılar. Əslində ki, hansı ki xalqın bugün buna ehtiyacı var. Hər bir evdə nə qədər uşaqlar böyüyür ki, o uşaqların tələbatını ödəyə bilmir insanlar. Mən hesab edirəm ki, istənilən insanın bir neçə dil bilməsi bu bizim zənginliyimizdir. İstər rus dil olsun, istər ingilis dil olsun, fransız dili, ispan dili və digər. Burada qətiyyən hesab edəmirəm ki, bizim orta məktəblərimiz, rus dilli məktəblərimiz dövlət himayəsindən məhrum olmalıdır. Bu diskriminasiyadır, bu ayrı seçkilikdir və insan hüquqlarının tapdalanmasıdır. Buna qətiyyən getmək olmaz və bizim bir dövlət olaraq imicimizi korlayan amildir. Mən sizin fikirlərinizi hörmətlə yanaşıram. Baxışlar fərqlidir, amma ölkədə rus dilinin təbliğatını istəməyən insanlar çoxdur, bunu deyim sizə. Ləsin, mən başqa bir sualım var. Bugünlər... İstəmən cəmiyyətin bilirsiniz. Mən sosial şəbəkələri izləyirəm, fəal şəkildə izləyirəm. Və hesab eləmirəm ki, orada səslənən fikirlər tam əksəriyyəti reallıqdan uzaq fikirlərdir. Və o sosial şəbəkələr vasitəsilə canfəşanlıq edən insanlar daha çox, bunu bir ümumi afarizmlə deyəcəm, iş görmək qabiliyyəti olanlar, iş görən insanlar işlə məşğuldurlar. Amma iş görməyənlər ancaq başqalarını öyrədirlər. Bizim sosial şəbəkələr tam bunu əksəriyyətdir özündə. Nəsbəm, qiymətlərin bahalaşmasından bağlı fikrinizi almaq istərdim. Bilirsiniz ki, ilin əvvəlindən bəri kommunal xidmətlər, qaz, işıq, su və digər xidmətlər kəskin şəkildə qaldırıldı. Bundan sonra isə buna müvafiq olaraq bazar və marketlərdə ərzağın tərəvəz məhsullarının qiyməti qalxıb. Eyni zamanda apteklərdə dərmanların qiyməti də ki, 2 qat artıb. Yəni, bu əhalinin çox vəziyyətinin ağırlaşmasına səbəb olacaq amillərdir hər biri. Yəqin ki, bilirsiniz ki, 2022-ci il üçün minimum əmək haqqı 300 manat müəyyən olunub. Pensiyaların artımı isə 14-15 manat civarındadır. Mən o məbləğə də baxdım. Yəni, bugünkü bu bazar qiymətlərindən, inflyasiya müqabilində bu əmək haqqının müəyyən olunması doğrudurmu? Bir ailənin geyim, ərzaq, tibb, təhsil xərclərini 300 manat qarşılaya bilərmi? Ümumiyyətlə, 300 manat minimum əmək haqqının qəbul olması normaldır. Keçmiş SSR respublikaları arasında biz üst cərgələrdəyik. Ancaq problem ondadır ki, bizdə bu süni bahalanma, süni qiymət artımı bu fakt. Yəni, bu bizi narahat edən məsələdir. Çox yaxşı olar ki, hökumət diqqət yetirsin bu qiymət artımının qarşısının alınmasına, bunu yaradan şərtlərin aradan qaldırılmasına xidmət edən tədbirlər həyata keçirsin. Və bu hesab edirəm ki, mənim narahatçılıq indiki halda əgər konkret tədbirlər görülməsə, mənim narahatçılığa səbəb ola bilər. Amma ümumən istər əmək haqqının səviyyəsi, istər pensiyaların səviyyəsi keçmiş SSR respublikaları arasında kifayət qədər üst yerlərdə Azərbaycan təmsil olunur. Lazımdır ki, bu inflyasiya bu xələl gətirməsin buna. Nəsbən, bir məsələ ilə bağlı da fikirlərinizi almaq istərdim. Bugün mediada gedən məlumata görə Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov belə bir açıqlama verib ki, onun vəzifəsindən azad edilməsi onun üçün gözlənilməz olub, ancaq buna baxmayaraq o ömrünün sonuna kimi prezidentin quluyam söyləyib.
Bakın 15 il ərzində gəncliyimizə bir nəzarət edən deyək, böyük bir qurumda çalışan məmurun bu ifadəsi nə dərəcədə doğrudur? Bu ifadə ilə bizim dövlətçiliyimiz inkişaf edə bilərmi? Daha doğrusu bu cür təfəkkür sahibi, qul təfəkkürü ilə yaşayan insanlarla. Bayaqdan danışdıq ki, cəmiyyətdə müxtəlif fikirlər ola bilər. Hər bir insan öz düşündüyünü deyir. Və buna normal yanaşmaq lazımdır. İkinci tərəfdən, əgər ciddi danışsaq, təbii ki, yaxşı olardı ki, deyərdim, mən prezidentin əsgəriyəm. Yəni, nə qədər ki, ömrüm var, övladlarım, ailəmlə birlikdə onun siyasi xəttini dəstəkləyəcəyim və bu alternativi olmayan bir yoldur. Bu normal ola bilərdi. Ancaq mənim indi onun fikirlərini belə şərh etməyim o qədər doğru olmaz. Amma hesab edirəm ki, bu formada desə daha uyğun olardı. Və nəticə olaraq mən müsbət yanaşıram. İnsanlar tək vəzifədə olduğu dövrdə yox, yəni sırf vəzifəyə görə yox, ümumiyyətlə öz siyasi əqidəsinə və dövlətinin müsbət təcrübəsinə, dövlətinin daha da möhkəmlənməsinə xidmət edən siyasətə sadiq qalır. Yəni bu normaldır. Yəni, bu nə qədər belə insanların sayı çox olsa o qədər yaxşıdır. Ancaq indi elə Yani qul və yaxud da ki kulam demek doğrudur. Ya. İnsan ancak Allah'ın ümumiyyətlə kulu olabilir. kabul olunur ki bu Allah'ın qulu yani belə deyilə bilər. Hər bir insan öz təfəkkürünə, öz düşüncəsinə görə fikirlər səsləndirir. Mən hesab edirəm ki buna görə insanları linç etməyə ehtiyac yoxdur. Və xahiş edirəm ki çox dərinə getmək lazımdır. Ama bugün sosyal şəbəkədə həmin şəxsi linç ediblər. Hakkında yersiz hətta ifadələr işlədənlər var ki, qul nə deməkdir? Biz qul deyil axı. Sırf o ifadə mənim üçün qəbul olunmazdı. Ancaq yenə də deyirəm, Azərbaycanda dəb düşüb insanları linç eləmək. O sözə görə nəyə görə linç olunmalıdır? O onun fikridir. O Mahmudsa da İsmail bir şəxsdir. İşlətdiyi ifadəyə diqqət Yenə etməlidir. də deyirəm, hər bir insanın dediyi fikirlərə hörmətlə yanaşmaq lazımdır. Əgər o fikir qanuna, əxlaqa zidd deyilsə, ümumiyyətlə ümumbəşəri prinsiplərə zidd deyilsə və yaxud da kimlərinsə hüquqları tapdalanmırsa, hörmətlə yanaşmaq lazımdır. İndi insan emosional vəziyyətdə ola bilər, insan hansısa bir stres keçirmiş ola bilər. Yəni bu normaldır, bu insan həyatıdır. Bundan ötürü onu linç eləmək nə qədər, nə dərəcədə doğrudur. Əksinə hesab edirəm ki, yaşından, milliyətindən, dinindən, irqindən asılı olmayaraq, cəmiyyətdə tutduğu statüsdən asılı olmayaraq, hər bir insan yaxşı olar ki, cəmiyyətin mənəvi saflığına xidmət edən əməllərlə məşğul olsunlar. Ama o mənəvi saflığa xidmət edilmir. Gənclərimizi de köləliyə sövq edən bir söz deyib əslində. Bunu saxlayaq onun öz mülahizəsində. Çox sağ olun Nəsim müəllim, təşəkkür edirəm. Sağ olun.